Salam, ötən verilişlərimizin birində olduğu kimi, bu dəfə də sizə 20-ci əsrin əvvəllərində Azərbaycanın başına gətirilmiş böyük və dəhşətli faciənin mahiyyətindən söz açacağıq. Əsgər Möhsümoğlunun yazısı ilə. Dinləyək, Bolşevik inqilabının ildönümü haqda düşünərkən xatırlamağımız gərəkli olardı ki, bu dövr cəhənnəm olub. Yüz il sürən inqilab, zülüm, acılıq, kütləvi qırğın, soyqırım və tarixdə misli görünməmiş terror. Artur Herman Milli İcmal dərgisində yazır. 100 il öncə Vladimir Lenin Rusiyada Respublika İdarə Üsulunu devrəndə az adamın ağlına gələrdi ki, növbəti illərdə nəhəng bir ölkə öz əhalisinin üstə birini acılıq, müharibə və kütləvi mühacirət nəticəsində itirəcək. Müvəqqəti hökuməti Petroqradda qərargahlanan narazı əskərlər və Kronştadtda donanma bazasındakı matrosların köməyi ilə devirdikdən bir gün sonra 8 noyabrda Lenin Xalq Komissarları Şurası adlanan yeni hökumət yaratdı. Əslində bu, xalqın geniş təbəqələrini təmsil edən idarəçi qurum yox, Lenin və onun Bolşevik silahdaşlarından ibarət bir dəstə idi. Az qala bir güllə də atılmamışdı. Rusiya paytaxtında Bolşeviklərin çevrilişində ölən adamların sayı bir maşına da yerləşməzdi, deyə Artur Herman 7 noyabr gecəsi Petroqradda baş verənləri təsvir edir. Ancaq həmin gündən bugünədək Leninin irsi tarixdə ən ölümcül siyasi sistemin əsasını qoyacaqdı. Vladimir Lenin və onun varisi Iosif Stalin hakimiyyəti dövründə milyonlarla adam repressiya, sürgün və kütləvi azlığın qurbanına çevrildi. Saysız hesabsız ailələr və hətta bütün millətlər, Qırım Tatarları, Ahska türkləri, Çeçenlər pərən-pərən salındı. Volqa almanları, Kareliya finləri, Litvalılar, Latışlar, Estonlar, Rumunlar, Polşalılar, Koreyalılar, Kalmıqlar, Balkarlar sırf etnik mənsubiyyətinə görə hədəf alınaraq sürgün edilənlərin siyahısında idilər. Buz bağlamış Sibir çöllərində sürgün edilib ölüm düşərgələrində dünyasını dəyişən antisovet ünsürlər arasında 10 minlərlə Azərbaycan türkü də var idi. 1920-ci ildə Bolşeviklərin işğalından 1939-cu ilədək Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasında iştirak etmiş çoxları ya güllələnmiş, ya da ailəliklə vətəndən sərt təbiətli tundra məkanına və Orta Asiyanın ucqar nöqtələrinə deportasiya olunmuşdu. Hüseyn Cavid, Əhməd Cavad, Mikail Müşfiq, Ömər Faiq Neymanzadə, Salman Mümtaz kimi xalqın dəyərli övladları xalq düşməni damğası altında məhv edildilər. Hermanın sözlərinə görə, Leninin qurduğu kommunist quruluşu dünyanın dörd küncünə yayıldıqca Çin, Kamboca, Kuba və Efiopiya kimi ölkələrdə repressiv totalitar rejim yaradılmasına yol açdı. Ciddi mədəniyyət fərqlərinə baxmayaraq, kommunizm bərqərar olduğu bütün məkanlarda yüksək dərəcədə oxşar nəticələr verdi. Mərkəzləşdirilmiş repressiv dövlət aparatı, hamının riayət etməli olduğu vahid siyasi xətt, cəmiyyəti total nəzarət altına almış hökumət, özəl mülkiyyət hüquqlarının yoxluğu, ifrat səfalət və xroniki qıtlıq az qala bütün kommunist ölkələrində müşahidə edilə biləcək cizgilər idi. Kommunist partiyasının cəmiyyət üzərində ali mövqeyini təsbit edən ideologiya siyasi rəqabət ideyasını büsbütün rədd edir, istənilən alternativ düşüncəyə və onun daşıyıcısına düşmən münasibət sərgiləyirdi. Bu növ rejimlərdə hətta cinayətkar anlayışı da fərqli meyarlarla ölçülürdü. Belə bir şəraitdə cəmiyyətin böyük kəsimi cəza aparatının məngənəsində yaxud aclıqdan tələf olmağa məhkum idi. Sağ qalanları isə qəddar polis rejiminin dəmir yumruğu altında psixoloji vahimə və səfalət dolu bir həyat gözləyirdi. Hələ söhbət kommunizmin Vietnam, Koreya, Malayziya, Yunanistan, Nikaragua, El Salvador, Angola və Rusiyanın özündə bərqərar olmaması uğrunda həyatlarından keçən adamlardan getmir. Herman yazır. Başda Amerikalılar olmaqla azad dünyanın on minlərlə övladı Vietnam cəngəlliklərində, Koreyanın donmuş təpəliklərində kommunizmi dayandırmaq naminə tüğrən edən müharibələrdə həyatlarını itirəcəkdi. Az qala yarım əsr dünya əhalisi kommunizmin başlıca dayağı sayılan Sovet İttifaqı ilə nüvə müharibəsinin qorxusu ilə yaşayacaqdı. Həmin 10 illiklərdə yaşamış adamlar Sovet İttifaqının 1991-ci ildə süquta uğrayacağını ağıllarını belə gətirməzdilər. Müəllifin sözlərinə görə mövcud hər şeyi dağıtmağı qarşısına məqsəd qoymuş Vladimir Lenin inanırdı ki, belə etməklə o daha yaxşı gələcək quracaq. Bugün IŞİD və Əl-Qaida kimi terror qruplarının Leninin totalitarizmin nihilizmlə qarışdığı terror və zorakılıq amalına bənzər təfəkkürdən qidalandıqlarını qeyd edən Artur Herman təhlükənin sovuşmadığını xatırladır. Lenin və onun davamçıları sivilizasiyaya müharibə elan etdilər. Həmin müharibə müxtəlif yerlərdə və müxtəlif vasitələrlə hələ də davam edir.